Yalandı, yalandı, yalandı dünya. Cüman yox bu gündən çıxmaq sabaha. Keçən günlər geri gəlməz bir daha. Yaşamağa ümid qalıb Allaha. Zamanı tərsinə döndərən dünya. Gedəni gəlməzə göndərən dünya. Fələyin çərxi də dönmür geriyə. Arzular tükənmir, ölmür, de, niyə? Nə sağa cüman var, nə də ölüyə. Ölüdən, diridən, baz alan dünya. Yoxdan qisas alan, öz alan dünya. Kimi gələr, onda əziyyət görər. Kimi gələr, ona əziyyət verər. Kimi gələr, ona nəsiyyət verər. Güya ki, vecinə alandı dünya, ancaq öz yedinə qalandı dünya. Çəkilmir dünyanın dərdi, azarı, tanımaq çətindi, mərdim azarı. İblisin, şeytanın, cinin bazarı. İstərsə aldadar, atar bu dünya, dəyəri dəyməzə satar bu dünya. Adam var gördüyün tərsinə qanı, adam var nəslini, kökünü danı, adam var dünyanı özünün sanı, hər verdiyin geri alıbdı dünya, dəlilər əlində qalıbdı dünya. Qatlaş əziyyətə, işə, zəhmətə, aldanma tərifə, ada, hörmətə, güvənmə qızıla, pula, sərvətə, bir anda əlindən alandı dünya, təpədən dırnağa, yalandı dünya. Kiminə ayrandı, kiminə yaldı, kiminə zəhərdi, kiminə baldı, kiminə yəhərdi, kiminə maldı, kiminin əlində yüyəndi dünya. Kimdən razı qaldı, bəyəndi dünya? Kainat qaranlıq, sirli bir pərdə, bir ucu xeyirdə, bir ucu şərdə, hökmidar etmişsən namərdi mərdə, büküb əyilməzi əyəndi dünya, özünü yamanca öyəndi dünya. Azlıqdan, soyuqdan kasıblar üşür, varlılar yoxsula gülür, gülüşür, əxlaq, şərəf, qeyrət, qiymətdən düşür. Yıxdığı hər şeydən şaddı bu dünya, əzəldən ilcədi, yaddı bu dünya. Kiminin şərəfi, şanı, şöhrəti, kiminin sərvəti, malı, dövləti, kimi ömrü boyu çəkir zilləti, kiminə son ümid, cümandı dünya, kiminin gözündə dumandı dünya. Yerlə gələn bir gün yerlə yox olar, yıxılana balta vuran sox olar, mərd adamın gözü, könlü tox olar, salar min tələyə tora bu dünya, aparar məzara, cora bu dünya. Çox da açılmamış sirlərin sənin, minin bir kimliyin, mənliyin, mənin, alırsan hesabın bir quru dənin, saldın min bəlaya, azara dünya, hər şeyi çıxartdın, bazara dünya. Şair çox söz dedi, oldu çərənçi. Kimi küyə getdi, kimi belənçi. Gədanı şah etdi, şahı dilənçi. Vardan yox, yoxdan var olandı dünya. Bir yandan boşala, dolandı dünya. İlqar, İlqar gəl şayət etməsən daha. Hər sözün qızıldan min tümən baha, ömür amanatdır, imid Allaha,
əbədi var olan qalandır dünya, təpədən dırnağa yalandır dünya. Əbədi var olan qalandır dünya, təpədən dırnağa yalandır dünya. Yalandır, yalandır, yalandır bu dünya. Nələrinizin çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə. Sağ salamat, xoşça qalın.